Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin'in Rusya'ya gərbdən gələn təhdidlərlə bağlı bütün iddiaları absurddur. Kreml rəhbəri şəxsən özü Ukrayna ərazisinə geniş miqyaslı müdaxilə barədə qərar verib. Bunu Amerika Birləşmiş Ştatlarının prezidentinin milli təhlükəsizlik üzrə müşaviri Jake Sullivan deyib. O söyləyib ki, kimsə Rusiyaya hücum etmir. Rusiya qoşunlarını Ukrayna ərazisindən çıxarsa müharibə bitəcək. Ancaq Kiyev döyüşləri davam etdirməsə, Amerika Birləşmiş Ştatları bu dövlətə köməyi dayandırsa, Ukrayna xəritədən silinəcək. Qeyd edək ki, Rusiya Prezidenti Vladimir Putin fevralın 21-də Federal Məclisə müraciətində strateji hücum silahlarının ixtisari müqaviləsində iştirakını dayandırdıqlarını bildirib.